müttəfiqlik bəyannaməsini imzalayarkən bizim əcdadlarımıza sadiqliyimizi nümayiş etdiririk və gələcək nəsillərə yol göstəririk. Birgə bəyannamədə tarixi Qars müqaviləsinə istinad edilir. Tarixi Qars müqaviləsi düz 100 il bundan əvvəl imzalanmışdır. Bu da böyük rəmzi məna daşıyır. 100 ildən sonra azad edilmiş Şuşa şəhərində müttəfiqlik haqqında imzalanan birgə bəyannamə bizim gələcək işbirliyimizin istiqamətini göstərir. Bu barədə Prezident İlham Əliyev Şuşada mətbuata bəyanatında bildirib. Prezident İlham Əliyev qeyd edib ki, bəyannamədəki hər bir məsələ çox mühüm əhəmiyyət daşıyır. Mən onların arasında iki məsələni xüsusilə qeyd etmək istərdim. Birincisi, bu bəyannamədə müdafiə sahəsində əməkdaşlıq və qarşılıqlı hərbi yardım məsələləri öz əksini tapır. Bu, tarixi nailiyyətdir. Önəmli məsələlər arasında ikinci nəqliyyat məsələsidir. Bəyannamədə Zəngəzur dəhlizinin açılması ilə bağlı çox açıq ifadələr öz əksini tapmışdır. Önəmli məsələlərin arasında nəqliyyat ulaşdırma məsələsidir və bəyannamədə Zəngəzur koridorunun, Zəngəzur dəhlizinin açılması ilə bağlı çox açıq ifadələr öz əksini tapmışdır. Bu da 2-ci Qarabağ savaşından sonra yaranmış yeni geosiyasi vəziyyətin nəticəsidir. Bugün biz Türkiyəni və Azərbaycanı dəmir yolu ilə, avtomobil yolu ilə birləşdirəcək Zəngəzur dəhlizi haqqında nəinki danışırıq, biz əməli praktiki işlərlə bu dəhlizi, bu koridoru yaradırıq. Və müttəfiqlik haqqında imzalanmış birgə bəyannamədə bu məsələnin əks olunması böyük mənadaşdır.